Ölkəmizin B təqərlərinə 4-cü, 5-ci B təqərləsi və 1-ci OMA təqərləsi implantlar buyurur. Ekranda da baka bilərək vidaları yaxından göstərin parlayın. Koyduğumuz implantlar 4. bel təqərəsi, 5. bel təqərəsi və 1. OMA təqərəsi. Yəni 3 fəqərə səviyyəsində implantımız qoyulur, axırın implantımız da qoyulur. Təkrar skapi olunacaq. Ondan sonra mikroskopik olaraq 2-ci etapa biz devam edəcəyik. Təkrar sonucunda.